tərəfinin şahidləri və istintaqı aparan orqan tərəfindən yönləndirilibdir. Həm onların istintaqa dəvət edilməsi, həm ifadələrinin yazılması, həm ifadələrinin necə yazılması, nələrin orada göstərilməsi, hamısı müstəntiqlər tərəfindən idarə olunub və təşkil olunubdur. Və məhkəmə zamanında, məhkəmə ifadələrində də şahidlər müdafiə tərəfinin verdiyi çox saylı suallara cavab verə bilməyərək ittiham tərəfinin diktəsi ilə hərəkət etdiklərini bir daha göstərdilər. Mən burada hakimə də məsləhət gördüm ki, əgər sən də oradan özü müstəqil obyektiv hesab edirsənsə, bu insanların qətl imkanlarını dəyişməlisən, onları azadlığa buraxmalısan. Ondan sonra bu qondarma işi davam etdirmək istənsə elə, onsuz da ədalət olarsa bunun sonu bizim həbs olan silahdaşlarımıza tam bəraət verilməsidir. Eyni zamanda 2 aprel mitinqin qarşısını alanlara və həmin mitinq zamanı qanunu pozan hakimiyyət nümayəndələrinə qarşı cinayət işi açılmalıdır. Həqiqət və ədalət bunu tələb edir. Fəxrəddin bəy danışdı. Deyir, hər dəfə prosesdən sonra heç bir şahid təsdiq eləmir ki, bugün mühakimə olunan şəxslər haradasa qanunsuz bir iş görüblər. Onların hətta şüşə sındırmasını da belə görən yoxdur. Bu cinayət işi əvvəlcədən quraşdırılmışdı, saxta idi və bu məhkəmə prosesi tam aydın şəkildə sübut edir ki, bu cinayət işi burama olub, qisas məqsədi ilə olub, miting nümayişçiləri və iştirak edən adamları həbs eləməkdən ötürü quraşdırılmış işdir.